Dəyərli izləyicilərimiz, təqdim edəcəyim iki otaqlı həyət evi Abşeron rayonu Məmmədli qəsəbəsində yerləşir. Niyə məhəllədən çəkdiyim lüku görsən, mərkəzi kanalizasiya sistemidir. Sot yarıma yaxın torpaq sahəsinin içərisində 6 daş kürsüdə, dairə və qoşa daş, üstü kəmərli, tam təmirli iki otaqlı həyət evi cəmi 57 min manata. Satışa çıxır, podvalına, yuxarısına keçidi var, qazı, suyu, işığı hamısı çəkilib. Sayğaclar qoyulub, istilik sistemi kombi, hər bir otaq xətti çəkilibdir. Sən keçəndən sağda mətbəxidir. Qiymət, stat qiymət 57 min manatdır. Real müştəriyə təbii ki, EVS tərəfindən endirim olacaq. Sanitar qovşağı, sanuzeli, keramika, mərmər, qranit döşənib, özü də istipoldur. Geniş qonaq otağı, solda pəncərəsi həyətin ön hissəsinə baxır. Evin də torpağın da tərtəmiz çıxarışıdır və böyük yataq otağı. Ümumilikdə iki otaqdan ibarətdir. Qiymət təkrar eləyirəm 57 min manatdır. Real müştəri endirim olacaq. Mərkəzi kanalizasiya ən əsası var. Yola da yaxın məsafədədir. Videonun sonuna qədər izlədiyiniz üçün təşəkkür edirəm.